Çok sağ ol. Allah razı olsun. Allah şəhidlərimizi rəhmət eləsin. İlk növbədə. Yəni, bu uğur şəhidlərimizin sayəsindədir. Qismən də olsa. Yəni, torpaqlarımız demək olar ki, bir hissəsi azaldıqda. Azad olunub işğalçılardan. Yəni, bu tam qane etmir bizi. Çünki Rus qoşunları hələ də Azərbaycan ərazisindədir. Bəli. O proses necə keçdi? Tutulduğunuz gün nələr baş verdi? Mən neftçilər ərazisində idim həmin vaxtı. Öz iş yerində işləyirdim. Baş polis idarəsində əməkdaşlar, əməkdaşlar gəldi və məni oradan tutub apardılar 30-cu bölməyə. Oradan da gətirdilər ağır cinayətlərə dair istintaq idarəsinə. İstintaq idarəsində soğuq sualdan sonra təzədən Nizami rayon, daha doğrusu Nizami rayon EVS-inə gətirdilər. Orada 2 gün qaldıqdan sonra məhkəmə prosesi baş verdi. Məhkəmədən sonra gətirdilər məni Kürdəxanı İstintaq İdarəsinə. Necə qarşıladınız? Gözləyirdiniz mi belə bir maddəni? Gözləyirdim, təbii ki, gözləyirdim. Çünki məndən qabaq neçə nəfər artıq həbs etmişdilər. Mən də ki, sadəcə olaraq iş məqsədi ilə evdən çıxmışdım. Düzdür, polislər evimizə gəlmişdilər artıq. Atamdan soruşmuşdular məni. Karantinlə əlaqəli olaraq mən də iş yerini tərk edə bilmirdim sadəcə olaraq. İş yerində işləyirdim. Həmin vaxtı yenə də polislər gəldi, əməliyyatçılar gəldi, məni götürdülər, apardılar. Yəni, həbs olundum həmin vaxtdan etibarən, ayın 18-dən etibarən. İşgəncə faktları cəmiyyətə məlumdur. Yəni, polisin işgəncə faktları hər kəsə məlumdur. Amma ki, mən bu mövzuda tam xırdalığa getmək istəmirəm. Yəni ki, bizim mübarizəmiz davamlı olaraqdır. Yəni, bütün təzyiqlərə, məhrumiyyətlərə rağmən bütün hamımız bir amal uğrunda mübarizəyə davam edirik. Ona görə də işgəncələrindir, təzyiqlərindir, məhrumiyyətlərindir heç bir rolu oynamır. Bizə qarşı bizim mövqeyimizi dəyişməkdə. Evlə əlaqə saxlamağa icazə verilmədilər sizə? Bəli, xəstəxanada olan müddətdə qadağan qoymuşdu, hansı 45 gün müddətinə. Amma Bakı İstintaq Təcrübəxanasına gələndə orada həftədə bir dəfə 5 dəqiqə icazə verirdilər ki, evlə əlaqə saxlayım. Danışmışam, ancaq evlə danışmışam sadəcə olaraq, başqa nömrələrlə icazə verilmirdi. 5 dəqiqə müddətində. Qarabağ yürüşündə iştirakdan sonra həbs olundunuz. Yalnız olan digər məhbusların reaksiyası münasibəti necə idi bu vəziyyətə? Bu vəziyyətə, yəni mən özüm məhdud imkanlar daxilində öz analizlərimi aparmışam. Bu Qarabağ döyüşləri ilə əlaqədar. Bunu zamanla cəmiyyətə, ictimaiyyətə, yəni öz fikirlərimi açıqlayacam. Açıqlayacam, yazacam. Yəni bu Qarabağ mövqeyi ilə bağlı mənim də fikrim, yəni işğalçıların məğlubiyyəti ilə razıyam. Bu, təbii ki, ordumuzun sayəsində oldu, millətimizin birliyi sayəsində oldu. Mən bunu da gözləyirdim həmişə, çünki milli iradə xalqımızda bütöv idi. Bütöv idi və bu milli iradə ordumuza dəstək sayəsində biz Qarabağ torpaqlarının bir hissəsini işğalçılardan azad edə bildik. Amma siyasi nöqtəyi nəzərdən hər kəs cəmiyyət də qiymətləndirdi artıq. İctimaiyyət də geniş, yəni ki, sosial şəbəkələrdən məlumatlandı ki, siyasi uğursuzluq hələ də davam edir. Yəni, hakimiyyətin siyasi uğursuzluğu göz önündədir. Hər kəsə açıq aydın görsəndi. Çünki Ermənistana qarşı heç bir təzyiq istifadə edənmədi hökumət. Beynəlxalq təşkilatları yetərincə səfərbər edə bilmədi. Bu da siyasi uğursuzluğun göstəricisidir. Yəni də bu, xalqımızın birliyi sayəsində oldu. Yəni, xalqımızın dəstək sayəsində, birliyi sayəsində bu addımlar atıldı. Hesab etmirəm. Hal-hazırdakı qərarla, yəni məhkəmənin verdiyi qərarla razısınız? Xeyr, razı deyiləm. Hələ də siyasi təqiblər davam edir.
Hökumətin bizə qarşı mövqeyi bəllidir. Hələ də sərtlik yumşalmayıb. Yəni hökumət bizə qarşı siyasi fəallara qarşı, yəni özünü rəqib tanıdığı siyasi fəallara qarşı hələ də təzyiqlərini davam etdirir. Elə hesab edirsiniz ki, hal-hazırdakı verilən məhkəmənin qərarı tam olaraq qanunsuzdur. Bəli, qanunsuzdur. Bəraət almalı idim. Yəni bütün siyasi məhbuslar hamısı bəraət almalıdır. Qanunlar, yəni hüquqi çərçivədə düzgün qanunlara əməl edilməlidir hökumət tərəfindən. Vəkilimdir. Yetərincə məni müdafiə edib məhkəmələrdə, çox sağ olsun. Bütün ictimaiyyət müdafiə edib. Partiya fəalları, partiya başda Əli Kərimli olmaqla hər kəs həm siyasi cəhətdən, həm də ki, hüquqi cəhətdən öz qiymətini verib. Yəni, bu məsələlərlə, həbslərlə bağlı bütün hamı qiymətini verib. Beynəlxalq təşkilatlar da eyni səviyyədə qiymətini verib.